5-ci sinif dərsliyindən səhifə 111, mövzumuz özünü qiymətləndirmə. Birinci suala baxırıq. Burada model hansı iki ədədin hasilini əks etdirir? Verilmiş modelə baxırıq. Orada iki fərqli rəngdə işarələnmişdir. Yəni açıq yaşıl və tünd yaşıl. Hansı ki tünd yaşıl hissə iki tərəfdən də götürülmüş, yəni sətir və sütunlardan hesablanmış kvadratların üst-üstə düşdüyü hissədir ki, əsas biz hasili həmin tünd yaşıl hissəyə görə qeyd edirik ki, hansı ki sətirlərin sayı 5 dənə idi. Daha doğrusu sütunların sayı 5 dənə idi, sətirlərin sayı isə 3 dənə idi. Diqqət etirsə, hər kiçik kvadrat, yəni bu yüzlü kvadrat olduğu üçün, yəni ümumilikdə sizdə kitabda verilən şəkildə, modeldə, ümumilikdə yüzlü kvadratda hər bir kiçik kvadrat 0,1 hissəyə bərabərdir. Yəni, eninə və uzunluğuna hər biri 10 hissəyə bölündüyünə görə hər bir kiçik kvadrat 0,1-dir. Əgər bu model, yəni tünd rənglə verilmiş hissə budur. Deməli, bu model hansı iki ədədin hansı şəklində göstərmək istəyiriksə, həmin modeldə sütunların sayına baxırıq. 1, 2, 3, 4, 5. 5 sütun dursa, bu zaman olacaq 0,5. Çünki hər biri 1 ilə 0,1-dir. 5 ilə olsa 0,5 olacaqdır. Sətirlərin sayı isə 3-dür. Demək ki, bunların yenə də hər biri 0,1 olduğu üçün, 3 dənə bundan olduğu üçün vurarıq 0,3. Adi forma cədvəlində hansı ki biz ümumilikdə neçə kvadrat yəni, olduğunu bilmək, yəni burada kvadratların sayını bilmək üçün vurma əməlindən istifadə edirdik ki, hansı vurma əməliyini ifadə edə bilərik. İndi də ona bənzərdir. Sadəcə olaraq biz 100 kvadrat üzərində bu hissəni qeyd etdiyimiz üçün hər bir kiçik kvadrat 1 deyil, 0,1-dir. Çünki 10 hissəyə bölünüb 1 hissəsi götürülmüş kvadratlardır. Ona görə də bu şəkildə 0,5 vurulsun, 0,3 kimi götürürük. 5-i 3-ə vuranda 15 yazırıq. Vergüldən sonraki rəqəmlərin sayına baxırıq. Hər ikisini də birlikdə hesablamaq lazımdır. 1, 2, cəmi, vergüldən sonraki rəqəmlərin sayı 2 dənədir. Demək ki, biz də sağdan sola doğru sayırıq. 1, 2 və vergülü qeyd edirik. Bilirik ki, əgər vergüldən əvvəl heç yoxdursa, 0-ı yazaraq tamamlayırıq. Yəni, 0-dan 115 almış oluruq. Yəni, birinci tapışırıqda birinci verilən nümunə uyğundur. İkinci tapışırıqa baxırıq. İkinci tapışırıqda qeyd olunub, mağazada oyuncaqların satışı üzrə kampaniya keçirilir. Bir topun qiyməti, yəni bir topun, yəni topların sayını, yəni bir topun qiyməti 0,3 manatdır. İki topun qiyməti, iki top olana 0,45 manat, yəni 0,45. Üç top olan, yəni 3 dənə top olan 0,6 manat ödəyir. Güzəşt bu qayda ilə davam edərsə, yəni bir topun qiyməti 0,3 manatdır, ancaq iki ədəd alana güzəşt edilərək 0,45. Üç top alarsa daha çox güzəşt olunur 0,6 kimi. Bu ardıcıllıqla 8 top alan müştəri neçə manat ödəməlidir? Yəni, biz bu ardıcılıqla davam etməliyik 8 topu hesablayana qədər. 4, 5, 6, 7 və 8. Əvvəlcə, baxaq görə hansı ardıcılıqla davam edir? 2 top alan, 1 top alana nə qədər çox pul verər? 0,45 çıx 0,13. Burada 5, 4-dən 3-ün 1, vergül gedir 0. Yəni, 0,15 qəpik daha əlavə edərək 2 top alar. Və 3 top alan, 2 top alandan daha nə qədər çox pul verər? 0,6-dan da çıxarıq 0,45-i. Yəni, 0 əlavə edərək fərqini tapırıq. 10-dan 5-dən çıxsaq 5, 1 vaid götürmüşdük. Qalmışı 5. 5-dən də 4-ün 1, vergül gedir 0. Yenə də, yəni 2 top hansı qiymət verilmişsə, onun üzərinə 0,15 qəpik manatı gəlməklə 3 topun qiyməti olacaqdır. Yəni, diqqət etirsək, hər bir pul, yəni hər verilən məbləğ əvvəlkindən 0,15 qəpik, yəni daha doğrusu 15 qəpik və yaxud da 0,15 manat çoxdur. Demək ki,
Hər sonrakı ədəd tapmaq üçün onun əvvəlki ədədin üzərinə, yəni 0,6-dırsa, onun üzərinə 0,115 gələrək 4 topa nə qədər pul vermək lazım olduğunu tapa bilərik. Yəni bu ardıcıllıqla 8 topuna qədər yazırıq. Demək 5, 6 üstə gəl 1, 7 və vecili gedirik 0. Demək ki, 0,175 qəpik, daha doğrusu 0,175 manat 4 topa verdilər. 5 top üçün isə 0,175-in üzərinə 0,115 gələrik. 5 ilə 5, 10, 0 yazırıq 1 yerdə, 7 ilə 1, 8, 1 yerdə 9, vergili qeydirik 0. Yəni, buradan da alınacaq 0,9. Yəni, 90-dır, ancaq biz bilirik ki, onluq kəsirlərdə sonuncu rəqəm 0-dirsə yazmaya bilərik. 6 olanda, demək ki, 5 topa 0,9 manat verilibdir. 6 top üçün 0,115 əlavə edərik. 5, 9-un üstünə 1, 10, 0 yazırıq 1 yerdə, vergili qeyd edirik 0. 1 deyət də 1. 6 top üçün 1 manat 0,5. Yəni 1,5 manat pul vermək lazımdır. 7 top üçün isə yenə də 6 topun nə qədər neçə manat pul edirsə, onun üzərinə 0,115 əlavə edərək davam edirik. 5 ilə 5, 10, 0 yazırıq 1 deyət də, 1 ilə 0, 1, 1 deyət də 2, vergili qeyd edirik və 1 ilə 0-ı toplayanda 1. Yəni 1,2. Yəni 1,120 deyil. Ancaq biz onu 1,2 kimi qeyd edə bilərik. 8-ci topu tapmaq üçün eyni qaydada davam edərək 1,2-nin üzərinə 0,115 əlavə edərik. Və burada alınacaq 5, 2 ilə 1 toplasaq 3, vergül qeyd edirik və 1 ilə 1, 1 ilə 0, 1 olacaqdır. Yəni 8 top üçün 1,135 manat pul ödəmək lazımdır. Yəni, bu ardıcılıqla hesabladıq. Bizim sonuncu sual verilən sualımız bu idi ki, bu müştəri üçün bir top təqribən neçə manata başa gəldi? Bunu tapmaq üçün. Yəni, biz artıq bilirik ki, ümumilikdə 8 topa bu güzəşlə 1,135 manat pul ödənər. Əgər biz bunu 8 top cəmi bu qədər verilirsə, təqribən dediyi üçün axırda aldığımız qiyməti və yaxud əvəzədən yuvarlaqlaşdıraraq qeyd edə bilərik ki, neçə olacaqdır. Deməli, ümumilikdə 8 topa verilən pulu bu topların sayını bölərik ki, bir topa güzəşlə təxminən nə qədər verə bilər, nə qədərdir qiyməti. Bölə 8-ə. 1 8-ə bölmək üçün 0 tam yazarıq. 13-ü 8-ə bölsək, bir dəfə yerləşəcək, çıxarıq 8, qalacaq 5. 55 gətirərik, yəni 55, 55-i 8-ə bölsək, 6 dəfə yerləşir, çıxarıq 48, qalacaq 7. Əlavə edirik 0, 70-i 8-ə bölsək, 6 dəfə, daha doğrusu 8 dəfə, 64, qalacaq 60, 6, 0 də əlavə edərik, bölək bölümə olsun deyə. 60-ın içində 8, 7 dəfə, 56 və 4 qalır. 4-ə 0 əlavə etsək 40, 48-ə bölsək 5. Demək, aldığımız qiymət hər top üçün 0 tam 10 mində, daha doğrusu 100 mində 16,875 manat pul vermək lazımdır. Bunu da təxmin qiymətini tapmalıyıq. Çünki bizə sualımızda təqribən neçə manata başa gəlir. Yəni, yaxşı olar ki, onda bir mərtəbəsinə qədər yuvarlaqlaşdıraq. Niyə siz 100-ə 1-ə qədər də yuvarlaqlaşdıra bilərsiniz? Yəni, daha yaxın qiymətə, daha yaxın mətbəbəyətində yuvarlaqlaşırsaq, yaxşı olar. Birdən sonraki rəqəm, böyük rəqəm olduğu üçün birin üzərində bir vahid əlavə edərik. Burada da alınacaq 0,2. Demək ki, bir top təxminən güzəşlə 0,2 manata başa gələr. Üçüncü tapşırıqa baxırıq. Üçüncü tapşırıqda isə Atin deyir ki, həyətlərində yeni əkəkləri cökə ağacı gündə 0,5 metr böyüyür. İndi ağacın hündürlüyü 0,75 metrdir. 100 gün sonra bu ağacın hündürlüyü nə qədərdir? Hal-hazırda bu ağacın ümumi hündürlüyü 0,75 metrdir. Ancaq deyir ki, hər gün 0,5 metr onun boyu artır. Yəni, bunun üçün, yəni 100 gün üçün hesablasaq, biz bilirik ki, 0,5 bir günə artan
boyudur. Əgər biz bunu 100 gün sonra üçün hesablasaq, vurarıq 100-ə. Yəni, hər gün bu qədər artarsa, 100 günə nə qədər artıq? Onda yəni 0-dan 1000-ə vurarıq 100-ə. Mərtəbə vahidlərini vurduqda sıfırların sayı qədər vergül sağa doğru dəyişir. Yerini 1, 2. Burada nə görək ki, 0,5 metr. Demək ki, 100 günə 0,5 metr artar. Əgər ağacın indiki hündürlüyü 0,175 metrdirsə, 100 gündən sonra bu qədər artır. Yəni 0,5 metrdə artır. Demək ki, ağacın indiki hündürlüyün üzərinə yəni 0,5-i gələr ki, 100 gündən sonra onun boyu nə qədər olar. Burada da 1 mərtəbəsi olmadığı üçün 5 ilə, yəni 0 əlavə edərik, 0 ilə 5, 5. 5 ilə 7-ni toplasaq 12, 2 yazarıq. Bir yadda 0-ları toplasaq, vergili də qeyd edirik ona uyğun. 0, 1 deyəndə 1. Demək ki, ağacın ümumi hündürlüyü 100 gündən sonra 1,125 manat olacaqdır. Növbəti məsələyə keçirik. 4-cü. Hər birində 15,125 qram zəncəfili olan bağlamalar kiçik qutulara, bu qutular isə böyük qutulara yerləşdirilmişdir. Hər kiçik qutuda 100 bağlama, hər böyük qutuda isə 10 kiçik qutu var. Böyük qutuda nə qədər zəncəfil var? Bunu bilmək üçün əvvəlcə elə təsəvvür edək ki, bu bir bağlama zəncəfildir. Və bu bir bağlama zəncəfil bir kiçik qutudadır. Bir dənə. Bu zəncəfildən bu kiçik qutunun içərisində 100 dənə var. Yəni bu qutunun içərisində 100 dənə bu zəncəfildən var. Hər birinin çəkisi 15,125 qramdır. Və bu kiçik qutudan 10 dənə də böyük qutunun içərisində var. Bu kiçik qutudur, bu isə böyük qutudur. Yəni bu qutudan da 10 dənə var. Əvvəlcə baxaq görək bir kiçik qutunu, bunu iki yolla da eləmək olar. Ümumilikdə bağlamaların sayını tapıb, sonra çəkisini hesablamaq olar. Və yaxud da bir kiçik bağlamada nə qədər, neçə qram zəncəfil olduğunu tapıb, sonra isə böyük bağlamada olanı tapa bilərik. İndi isə baxaq. Bir bağlamanın çəkisi 15,125 qramdırsa, 100 belə bağlama bir kiçik qutunun içərisindədir. O zaman 100 bağlama bir qutuda, kiçik qutuda nə qədər zəncəfil olduğunu bilmək üçün vurarıq bu bağlamaların sayını 100-ə. Bilirik ki, mərtəbə vahidlərinə vurduqda sıfırların sayı qədər vergül sağa doğru dəyişir yerini. Bu zaman 1, 2, yəni 2 dənə sıfır olduğu üçün alınacaq 1525 qram. Buradan gördük ki, artıq bir kiçik bağlamada 1525 qram zəncəfil var. Əgər bu, biz bilirik, həm də qeyd olunub ki, böyük bağlamanın içərisində 10 dənə belə kiçik bağlama var. Yəni 10 dənə belə qutulardır, kiçik qutulardır. Biri 1525 qram olarsa, 10 dənəsi nə qədər olar? Yəni, böyük qutunun içərisində yerləşən cəmi nə qədər olar? Bunun üçün 1525-i vurarıq bu kiçik bağlamaların sayını, yəni böyük bağlamanın içərisində olan 10 kiçik qutuya, yəni ona vurarıq. Buradan da bildiyimiz kimi alarıq 15,250 qram. Demək ki, cəmi bir böyük qutuda 15,250 qram deməli. Zəncəfil var. 5-ci tapşırıqa keçirik. 5-ci tapşırıqda isə doqquzsam 187 vur n bərabərdir 9870. Burada bu tənlikdə n-in qiyməti hansı ədədə bərabərdir? Bunun üçün yaxşı olar ki, tənlik kimi də həll edə bilərik məhsulluğun tapılması ilə və yaxud da diqqət edirsək, rəqəmlər eynidir. Və variantlərə də baxsaq, 100, 0,1 və 1000-dir. Yəni, hər hansı bir mərtəbə vahidinə vurmalıyıq. Daha yaxşı olar ki, bölmə məli ilə hesablamadansa, mən məsələyə girərdim ki, variantlarla hesablayaq. Hər bir variantı yerinə qoyaq, baxaq. 9,187 vur 100. Yəni, belə də eləyə bilərik, tənliklə də eləyə bilərik. Deməli, n-in yerində 100 olsaydı, 0-ın sayı qədər sağa dəyişərdik yerin, alınardı 987. Bu, demək ki, doğru deyil. Bir variantına baxırıq, 9,187, n-in yerində 0,1 yazsaydıq, 0,1-ə
Vurmağın vergə sola doğru dəyişəcəkdir. Yəni burada olacaq 0-dan 1987. Yəni bu da doğru deyil. C variantına baxsaq 9-dan 187 vurarıq 1000-ə. Burada 0-ın sayı qədər vergə sağa doğru dəyişir. Bu zaman 9, yəni 1, yəni buradan sonra 1, 2, 3-cü rəqəm, yəni 3-cü 0-ı yazmaq üçün 3-cü rəqəm yoxdur deyə 0-ı əlavə edərək cavabı tamamlayırıq. Yəni C variantı doğru olacaqdır. 6-cı tapşırığa baxırıq. (42.5/20) qismət haqqında deyilmiş hansı fikir doğrudur? A variantı da 2-dən böyükdür, B 2-dən kiçikdir, təqribən 20-dir. Bunu bilmək üçün əvvəlcə diqqət edirək ki, tam hissəyə baxırıq. 42-ni bölək 20-yə. 42-nin içində 20 neçə dəfə yerləşir? 42-nin içində 2 dəfə yerləşir. Qalıq isə, yəni 20-ni 2-yə vursaq 40, 42-dən 40-ı çıxsaq, qalacaqdır qalıq 2. Demək ki, 2 dəfə yerləşir, hələ artıq da qalır. Bu deməkdir ki, cavabımıza baxsaq, cavablara 2-dən böyükdür. Yəni 2 dəfə yerləşir, artıq qalırsa, yəni qalıq qalırsa, bu deməkdir ki, 2-dən böyükdür. A variantına uyğun gələcəkdir. Yəni digər variantları izah etməyə ehtiyac yoxdur, yəni cavablara uyğun. 7-ci tapşırığa baxırıq. 7-ci tapşırıqda bölmə nömrələrini yerinə yetirin. Burada 0-dan 65/10. Mərtəbə vahidlərinə böldükdə 0-ın sayı qədər vergi sola doğru yerini dəyişəcəkdir. Bu zaman alınacaq 0-dan 1065. Və 1-dan 146/100. Yenə də eyni qayda ilə 0-ın sayı qədər sola doğru dəyişəcəkdir. 1 Digər ikinci 0-ı yazmaq üçün 0-ı əlavə edib sonra yazarıq. 0, 1, 40. Yəni buradaydı vergül. 1, 2 yazırıq. Vergülü qeyd edirik və əvvələ 0-dan 10.000-də 146 olacaqdır. Növbəti misala baxırıq. 2-dan 1957/0-dan 1001. Burada onluq mərtəbə vahidlərinə böldükdə vergül onluq mərtəbə vahidindəki vergüldən sonraki rəqəmlərin sayı qədər sağa doğru yerini dəyişəcək. Yəni, ədədi hər hansı mində birə, yüzdə birə bölmək, onu minə, yüzə və s. O mərtəbə vahidlərinə vurmaq deməkdir. Yəni, vergüldən sonra 3 rəqəm var. Cavabımızı da demək, vergül 2 ilə 9-un arasındaydı. Vergüldən sonraki rəqəmlərin sayı qədər sağa doğru yerini dəyişir. 1, 2, 3. 7-dən sonra düşdüyü üçün və burada rəqəm olmadığı üçün yazmağa ehtiyac yoxdur. Alınacaqdır 2957. 16-dan 172/0-1001. Burada yenə də 1000-də 1-ə bölmək 1000-ə vurmaq deməkdir. Ona görə də yazırıq. Vergüldən sonra rəqimlərin sayı 3-dür. Demək ki, vergül 3 vahid sağa doğru yerini dəyişəcək. 1, 2, 3-cü də isə 0 əlavə edərək tamamlayırıq cavabımızı. Və burada 8-ci tapşırığa baxırıq. 8-ci tapşırıqda isə ifadələrin qiymətini tapın. 0-dan 1000-də 4, üstə gəl 0-dan 116, üstə gəl 1-dan 102/2. Burada mötəzən daxili yerinə yetirilir, sonra isə vurma bölməmələri. Daha sonra toplama çıxma. Yəni, birinci mötəzən daxilini yerinə yetirir. 0-dan 1000-də 4, üstə gəl 0-dan 116, üstə gəl 1-dan 102. Və baxaq. 4 olduğu kimi yazılır. 0, 6, 2. Cəmi olacaqdır 8. 0, 1, 0. Cəmi olacaq 1. Vergülü qeyd edərik. Və 0, 0, 1. Cəmi olacaq 1. Alınacaq 1-dən 1000-də 184. Bölərik 2-yə. Yəni cəmi bölərik 2-yə. Burada 1, 2-yə bölünmür. Demək ki, 0 tam olaraq yazır. Çünki bizə tam hissə kiçikdir böləndən. 11-i 2-yə bölsək 5. 10, 11-dən 10-u çıxarıq, 1 qalacaq. 1 bölünmədiyi üçün 8-i gətirək, 18-i 2-yə bölsək, 9. 4-ü gətirək, 4-ü 2-yə bölsək, 2 alınacaq. Demək ki, cavabımız olacaq 0-dan 1000-də 592. Növbəti misala baxırıq.
Sıfırdan mində 15, daha doğrusu vur 100, çıx 45 tam %12 böl 100. Burada diqqət edirsək, vur dedikdə virgül sıfırların sayı qədər sağa doğru yerini dəyişir. 1, 2 və 1,5 olacaqdır. Çıx, burada bölmə olduğu üçün sola doğru yerini dəyişir, yəni əksi olacaqdır. Bu zaman da 1, 2, yəni 4-dən əvvəldə virgül qoyulur. Bu şəkildə virgülü qeyd edirik və sıfırı qeyd edirik. Və fərqdən hesablayaq. 1,5 çıx, 0-dan 10.000-də 4512. Və sıfırları yazaraq tamamlayaq. Virgüldən sonraki rəqəmlərin sayını və fərqi tapaq. 10-dan 2-sini çıxanda 8, 9-dan 1-in çıxsaq 8, yəni 1 vahid ayırmışdıq. 9-dan 5-in çıxsaq 4, 1 vahid çıxmışdıq, qalmışdıq 4. 4-dən 4-in çıxsaq 4 alınacaq. Və 1-dən 0 çıxsaq 1 olaraq qalacaqdır. Demək ki, cavabımız olacaq 1,10.000-də 4488. Növbəti misala keçirik. Növbəti misalda 9-cu. Tənəkləri həll edin. 1-ci. 0,125 bu üstə gəl x bərabərdir 1,2. Adi qaydada. Toplanan cəm. Məhsul toplanan tapmaq üçün cəmlən 1,2-dən çıxaraq məlum toplananı. 0,125-i. X bərabərdir. Burada 1,2-dən 0,125 çıxmaq üçün, yəni, deməli, hesablayaq bu şəkildə. 1,2 çıx, 0,125. 0 tamamlayırıq. Deməli, 10-dan 5-in çıxsaq 5, 1 vahid ayırmışdıq, 11, 1 qalmışdıq. 1 çıxmaq olmadığı üçün tam hissədən götürürük. 11-dən 2 çıxsaq 9 və 0 qalmışdıq, yazırıq. 0,95. Demək ki, tənliyimizin kökü 0,95-dir. Yoxlayaq. Yenə qoyub yazırıq. 0,125 üstə gəl 0,95 bərabərdir 1,2. 1,2 bərabər, yəni sol tərəfdə 1,2 olacaqdır cəmi, bərabər olacaq sağ tərəfə 1,2. Bu şəkildə tənliyi tamamlayırıq. İkinci tapşırığa baxırıq. 9-cu tapşırığın ikincisinə. 9 vur x bərabərdir 83 tam %25. Burada vuruq hasil. Məsəl vuruğu tapmaq üçün, x tapmaq üçün hasili 83-dən %25-i bölərik məlum vuruğa, yəni 9-a. X bərabər 83-dən 125-i adi bölmə qaydası ilə bölərik. Yəni 83-ün içində 9, 9 dəfə yerləşəcək. Yəni bu qayda ilə, yəni çubuğu bölmə ilə hesablayarıq. Bu zaman alarıq 9 tam %25. Və aldığımız qiyməti yerinə qoyub yazaq. 9 vur 9 tam %25 bərabərdir 83 tam %25. Yenə də bərabərliyin sağ tərəfi sol tərəfinə bərabərdir. 83 tam %25 bərabərdir 83 tam %25-ə. Sonuncu tənliyə baxırıq. Sonuncu tənliyin həllində. Üçüncüdə. Bu zaman baxaq. X böl 8,5 bərabərdir 90,1. Bölünən bölən qismət. Məhsul bölünəni tapmaq üçün qisməti 90,1-i vurarıq bölənə. Yəni, neçəni 8,5-ə bölsək 90,1-ə alınar? Bunu bilmək üçün demək ki, burada bölmənin vurma əməli ilə əvəz etmək lazımdır. 90,1-i 8,5-ə vursaq, alınacaq 765 tam %85. Burada yerinə qoyub yazsaq, yəni 765 tam %85 böl 8,5 bərabərdir 90,1. Yəni, burada bərabərliyin sol tərəfi yenə də 90,1-dir hesablasaq, o da bərabər olacaq sağ tərəfinə 90,1-ə. Yəni, məqsəd odur ki, tənlikdə biz sol tərəfində hesablayırıq və aldığımız cavaba baxırıq ki, həqiqətən də tənliyin sol tərəfi sağ tərəfinə bərabərdir. Yəni,
Əgər biz eyni bərabər cavab almırıqsa, bu deməkdir ki, biz artıq tənliyi doğru həll etməmişik. 13 tapşırığa baxırıq. 13 tapşırıqda isə aşağıdakı 10-luq kəsrlərdən hansı 25-də 12 adi kəsrinə bərabərdir? 25-də 12 kəsrinə baxsaq, biz bunu bölmə əməli ilə ifadə etsək, 12 böl 25 deməkdir. Əgər biz bunu subuqlu bölmə ilə bölsək, 12 böl 25, görən neçə alınır? 12 25-ə bölünmür. Bunun üçün 12 25-dən kiçikdir. Və 0 yazırıq, tamı qeyd edirik və bir bölünənin yanına, yəni 2-nin yanına bir 0 ala bilirik. 120-nin içində 25 4 dəfə yerləşir. Demək, çıxarıq 100, qalacaq 20. 20 yenə də 25-dən kiçikdir, bölünmür. 1 sıfır əlavə edərək bölünməni davam edir. 225-ə böləndə 8. Demək ki, aldığımız cavab 0-dan 148-dir. Bu da bizim C variantına uyğun gələcəkdir. Yəni, bu şəkildə biz tapa bilərik. 11-ci tapşırığa baxırıq. 11-ci tapşırıqda hasilin qiymətini hansı hasilə görə təxmin etmək daha doğru olardır? Yəni, əvvəlcə baxaq bu ədədlərə. 3-dən 179 vur 4-dən 185. Diqqət edirsək, bunların hər birini cavablarımızda burada ancaq natural ədədlərdir. Demək ki, biz tam hissəyə qədər hər birini yuvarlaqlaşıraq. 3-dən sonraki rəqəm, böyük rəqəm olduğu üçün bir vahid əlavə edərik. Bu zaman təqribən 4-ə bərabərdir. Vur, yəni arada vurma işarəsi olduğu üçün təqribi qiyməti tapmaq üçün. Burada 4-dən sonraki rəqəm, yəni təkliyə qədər yuvarlaqlaşdırıb da, böyük rəqəm olduğu üçün yenə bir vahid əlavə edərik. Burada da belə şey olacaq. Demək ki, hasil kimi götürsək, 4 vur 5, yəni birinci ədəd 3-dən 179 4-ə yaxındır, 4-dən 185 isə 5-ə yaxındır. Bu zaman hasil kimi 4 vur 5 kimi götürə bilərik. Yəni bu da C variantına uyğun olacaqdır. Növbəti sonuncu tapşırıqa keçirik. Fermer 2000 kvadrat metr sahəyə üzüm tinkləri basdırmağı planlaşdırır. O şənbə günü bu sahənin 0,5 hissəsinə, bazar günü isə 1/4 hissəsinə tinklər basdırır. Fermer daha nə qədər sahədə tink basdırmalıdır? Yəni, bunu bir neçə yolla da həll edə bilər. Yəni, bunu əsas qeyd edim ki, məsələni bir neçə üsulla həll etmək olar. Deməli, üzüm tinkləri basdırıldığı hissələrin cəmini, yəni tapıb, sonra isə hansı hissəsi qalıbsa, qalan hissə, deməli, verilmiş 2000 kvadrat metr sahəyə uyğun olaraq qalan hissəyə görə hesablayaraq tapa bilərik və yaxud da indi qeyd edəcəyim formada. 2000 kvadrat metr sahənin, yəni şənbə günü 0,5 hissəsini, yəni 2000-in 0,5 hissəsini taparıq. Bura 0,5-ə. Buradan alarıq 0, vergüdən sonraki rəqəmin sayı 0 silinər. Yəni sayı qədər 0 silərik. Bir rəqəm var və 1 0 silərik. 205-ə vursaq alınacaq 1000. Demək ki, şənbə günü 1000 kvadrat metr üzüm tinkiyə basdırmışdır. Və bazar günü isə yəni bu sahənin 2000 kvadrat metrin 1/4 birini, yəni 1/4 birin hissəsini tapmaq o deməkdir ki, məxrəcə bölərik, yəni 4-ə bölərik, 1-ə vurarıq. 2000-ə 4-ə bölsək 500, vursaq 1-ə yenə də 500. Yəni bazar günü də 500 kvadrat metr sahəni tinkləri basdırdı. Baxaq görək, daha nə qədər sahədə tink basdırılmalıdır? Bunu bilmək üçün ümumilikdə cəmi neçə kvadrat metr sahəndə tink basdırılmışdır. Bunu tapaq, yəni şənbə və bazar günləri basdırılan tinklərin tutduq sahəni tapaq. 1000 şənbə günü, 500-də kvadrat metr bazar günü. Cəmi 1500 kvadrat metr tink basdırılmışdır. Və 2000 kvadrat metr sahənin 1500 kvadrat metrinə tink basdırmışsa, nə qədər sahəyə daha basdırmalıdır? Bunu bilmək üçün ümumi sahədən çıxarıq üzüm tinkləri basdırmış sahənin cəmini. 1500-ü. Buradan da alarıq 500 kvadrat metr sahə.